Her vaxtınız xeyir olsun. Mənim əziz Türk millətim və bu Türk ölkələrində yaşayan əsailə qardaş və qohum millətlər. Hamınıza salamlar olsun, hər vaxtınız xeyir olsun. Mən bugün müəyyən vacib şeylərdən danışasıyam. Azərbaycanda baş verən proseslər, Ermənistanda baş verən proseslər, eyni zamanda Gürcüstan və ətraf ölkələrdə, İranda, Türkiyədə, Rusiyada baş verən proseslərdən danışasıyam. Və mən burada əsasən Rusiyanın Azərbaycanı əsarət altına almasından və Azərbaycana yalancı prezident qoyulmuş İlham Əliyevin və onun zam prezidenti Mehriban Paşayevdən barəsində bəzi maraqlı məlumatlar verəsiyəm və eyni zamanda Azərbaycan xalqının birinci növbədə qarşısında duran məsələlərdən danışasıyam ki, nə etmək lazımdır indiki zamanda. Mən çıxış eləmişəm və gələcək planı demişəm, amma mənə elə gəlir ki, bu planı tam sürətdə açmaq lazımdır. İndiki zamanda əsas məsələ İlham Rusiyanın iti tulası olan İlham Əliyev və Mehriban Paşayevanı necə hakimiyyətdən götürmək lazımdır. Bu barədə istəyirəm danışam. Onu bilin ki, nəinki təkcə İlham Əliyev, eyni zamanda Mehriban Paşayeva Rusiya tərəfindən təyin edilmiş Azərbaycan provinsiyasına, Rusların bir quberniyası olan Azərbaycana təyin edilmiş bütün əsas insanlar, o cümlədən İlham Əliyev və Mehriban Paşayeva, eyni zamanda ordu generalları, özünüz yaxşı bilirsiniz, Rusiyada təhsil almış ordu generalları, KGB bizdə deməli, dövlət təhlükəsizlik xidməti kimi gedir, xarici əks kəşfiyyat və s. KGB-nin tərkibində olan. Bunlar hamısı Rusiyanın adamlarıdır və Rusiya Azərbaycana öz istila edilmiş bir quberniyası kimi baxır və bu quberniyada olan əsas adamların hamısını İlham Əliyev yox, Mehriban Paşayeva yox, eyni zamanda hamısını Rusiya təyin edir əsas yerlərə, güc strukturlarına, dövlət təhlükəsizliyi orqanlarına, əslində dövlət təhlükəsizliyi orqanı KGB-dir və bunun hamısını Rusiya təyin edir. Sözsüz ki, Rusiyanın ən baş agenti Azərbaycanda İlham Əliyevdir. İlham Əliyev əgər sübut eləyə bilsə ki, Rusiyanın təklif etdiyi adam yaxşı adam, Rusiya tam sədaqətli deyil, onda İlham Əliyev onu dəyişə bilər. Çünki İlham Əliyev ən baş satqındır. Eyni zamanda Mehriban Paşayeva Rusiyanın ən baş satqınlarıdır. Və bunlar Rusiya olan sədaqətlərini və borclarını Rusiyanın qarşısında götürdüyü öhdətlərin hamısını yerinə yetirirlər. Və İlham Əliyev və Mehriban Paşayeva sözsüz ki, ən böyük milyardlarla pul verdiyi ölkə Rusiyadır. Rusiya onu onlardan həmişə tələb eləyir və ona görə onları hakimiyyətə gətirib. Azərbaycanın neft və qazı
eləcə strateji mövqeyi Rusiya çox əlverişlidir və Rusiya qətiyyən Azərbaycanı əlindən buraxmaq istəməyəcək. Bu yalancı dövlətlər deyirlər. Heç Orta Asiya dövlət, Türk dövlətləri, hamısı Qazaxıstan tutmuş hamısını kimi. Böyük olduqlarına baxmayaraq Azərbaycandan qat-qat böyükdürlər. Səbrli onların hamısını Rusiya təyin edir, hələ ki əllərindən buraxmırlar. O cümlədən Ermənistan və Gürcüstan. Sözsüz ki, Azərbaycanın bütün torpaqlarını da ona görə alıb, güya ki Azərbaycana verən Qarabağ və s. bütün bölgələrimizi, bunu hamısı eləyən Rusiyadır. Necə həmin bölgələri biz itirmişdik, Ermənistanın Avropaya və Amerikaya tərəf çıxmağına görə Putin başa düşdü ki, Azərbaycan ona sədaqətli bir quberniyadır və Azərbaycana əsas diqqəti yönətmək lazımdır. Və Putin bunu da edir. Ona elə bilməyin ki, Azərbaycana deyək ki, bu İlham Əliyev yalandan deyir ki, Azərbaycan torpaqlarını mən azad etmişəm və s. Putin o qəsdən elə danışır ki, cəmaatın içində Putin ona icazə verib ki, elə danışsın, hörmət qazansın. Əslində, İlham Əliyevin bu işdə heç bir rolu yoxdur. Qətiyyən rolu yoxdur. Həmin torpaqlar Rusiya tərəfindən alınıb verildi. Necə ki, Rusiya əvvəl Ermənistana kömək edirdi, həmin torpaqları Ermənistana vermişdi. İndi də Rusiya baxdı gördü ki, Ermənistan tamamilə qərbə tərəf gedir, Amerikaya tərəf gedir. Özünüz bilirsiniz də, Amerikanın ən böyük səfirliyi bu Zaqafqaz ölkələri deyilən Cənubi Qafqazda Ermənistandadır. Baxmayaraq ki, ən kiçik ölkə Ermənistandır Zaqafqaziyada, lakin Amerikanın ən böyük səfirliyi deməli Zaqafqaziyada Ermənistanda yaradılmışdır. 1600-2600 işçisi var həmin səfirliyin. Görün nə boyda bu balaca cırtdan Ermənistanda nə boyda Amerika səfirliyi yaradılıb. Ondan başqa Rusiya Ermənistanda deməli Ermənistanın tamamilə Amerika tərəfindən bir növ ələ alındığını, ən böyük səfirliyi yaratdığını, heç Ermənistan hərbi qüvvələri deməli zabitləri, generalları heç o sayda deyir ki, Amerikanın orada səfirliyinin çox saylı deməli üzvləri var. Yəni də deyirəm, İraqdan sonra dünya üzrə ikinci yerdədir. İraq, ən böyük səfirliyi İraqdadır, Amerikanın ikinci yerdə isə Armeniyadadır, Ermənistandadır. Deməli, ona görə də Rusiya Azərbaycana həm pul mənbəyi kimi baxır, ən varlı ölkədir, provinsiyasıdır, Rusiyanın provinsiyası. Rusiya onu əlindən buraxmayacaq. Ona görə də hakim kimi, deməli, İlham Əliyev niyə seçildi? İlham Əliyevin özü yaxşı bilirsiniz. İlham Əliyev qumarbazdır. Qumarbaz adama heç vaxt hakimiyyətə, nəinki hakimiyyətə, heç cəmaat evinə buraxmır. Təsəvvür elə ki, əgər bir atanın oğlu qumarbazdırsa, onu heç atası evinə buraxmaq istəmir. Çünki evi də satıb qumara qoyacaq. Bu birinci hadisə deyil. Bütün qumarbazlar eyni xəsiyyətdədirlər. Deməli, qumarı o qədər əlidədilər ki, deməli, əllərində nə var, hamısını qumara qoyurlar, iki arvadları qarışıq, iki evlərində nələr var, hamısını satar, qumara qoyar. İlham Əliyev də heyli olub, İlham Əliyev qumarda uduzub,
türmeye düşüp, Türkiye'de onu bilirsiniz. Ve İlham Əliyev çok acgöz bir kumarbaz, əxlaqsız bir adamdı. Sözsüz ki, Putin için bundan yaxşı rehber olabilmez. Öz guberniyasına yalancı İlham Əliyevi təyin etməklə, deməli, hər illik milyardlarla vergini alır, İlham Əliyev ona verməlidir və İlham Əliyevi idarə etmək Putin üçün çox asandır. Burada çox belə maraqlı, mənim diqqətimi keçmişdən indiyə kimi cəlb edən proses odur ki, nəyə görə Heydər Əliyev nəyə görə öldürüldü? Mən sizə onu deyim ki, məndə böyük şübhə var ki, daha doğrusu o faktlar açılacaq, özünüz görəsiniz. Deməli, Heydər Əliyev, deməli, İlham, Putinin göstərişi ilə İlham və Mehriban, deməli, onun yeməyinə zəhər qatılaraq yavaş-yavaş onun axırına çıxdılar, Heydər Əliyev. Nəyə görə Heydər Əliyevin axırına çıxdı? Putin xoşu gəlmir Heydər Əliyev ki, öz başını alıq eləyir, özünü ondan yekə adam sayır, politbüronun üzvü və s. Putinə də elə adam lazım deyil axı. Putin, deməli, diktatordur və özündən yuxarı heç kəsi qəbul eləmir. Ona görə hər bir cəhdlə həm Rusiyada, həm bütün keçmiş SSR ərazisində hamıya suiqəst, kim onun əleyhinədir, hamıya suiqəst edib öldürüb və yednalişni diktator olub. Sözsüz ki, bu məqsədlə o İlham Əliyev və Mehriban Paşayevdən istifadə edib. Mehriban sözsüz ki, əlində imkan var idi ki, deməli, zəhərli qutablar pişirib ya başqa yeməklər İlham Heydər Əliyevə yedizdirə bilsin. Heydər Əliyev çox belə özünü yuxarı aparan adamıydı, Putinlə razılaşmırdı bəzi vaxtı, özünü ondan yuxarı saydı, Putin də xoşuna gəlmir o. Ona görə öz əl aldığı adamları, sözsüz ki, Mehriban Moskvada yaşayanda Mehribanı sözsüz ki, əl alıblar, Rus razvedkası, sonra eyni zamanda İlham Əliyevi də əl alıblar. İlham Əliyev qumarbazdır və onun Rusiyaya kim ona pul verir, kimdə hakimiyyət var, ona hakimiyyət verir, pul verir ki, öz millətini məhv eləsin. İlham ona həmişə hazırdır. İlham öz millətini məhv eləyir, onu bilin. Eləcə də Mehriban. Onlar elə bir cinayətkardırlar ki, hətta Heydər Əliyevin ölümünü təşkil eləməkdə belə onlar o saat onu eləyəcəklər Rusiya. Çünki Rusiyanın razvedkasının əlindədir, başlarına hər oyun gətiriblər. Ona görə də Rusiya nə deyir, onun ikincisi də hakimiyyət verir Rusiya onlara. Rusiya öz itləri kimi, tulaları kimi onlara hakimiyyət verir. Kim bilirsiniz mi? Nəinki təkcə İlham Əliyev, Rusiya eyni zamanda Mehriban Paşayevanı deməli hakimiyyətə gətirdi. Heydər Əliyev aradan qaldırdığına görə. Məndə bu şübhə var, kim nə deyir desin. Və Heydər Əliyevi Amerikaya Cleveland xəstəxanasına apararkən Türkiyədən fikir verirsiniz mi? Onu Aeroflot aparıb, deməli Rus təyyarəsi aparıb. Nəyə görə Türk təyyarəsi ilə aparmayıb öz atasını, hansı ki Türklərlə qardaş-qardaş deyə durub. Fikir verirsiniz mi? Ona Rusiya icazə vermədi onu. Rusiya dedi ki, o Aeroflot Rus samolyotunda getməlidir və orada da deməli Heydər Əliyevi axırıncı dəfə deməli iynə vurub öldürdülər təyyarədə. Ağır vəziyyətdə olan. Çünki qorxdular ki, Amerikada gedib onu müalicə eləyə bilsinlər. Ona görə Türkiyə təyyarəsində icazə verilmədi onu aparmağa. O ancaq Rus təyyarəsi, Aeroflotun təyyarəsində yolda gedə-gedə elə onu iynə vurub öldürdülər. Həmin
təyyarədə İlham Əliyev və Mehriban Paşayeva da ola bilər olsun. İlham Əliyev olub, Mehriban Paşayeva da ola bilər olsun. Hansı ki, onsuz da onu onlar zəhərləyiblər Putinin xahişine görə, daha doğrusu əmrinə görə, onlardan Putin heç kəsdən xahiş eləmir. Və nədir, nədir hakimiyyətə gəlsinlər. Və beləliklə də öz atalarını at çıxartmış Heydər Əliyevi, Politbüro və s. Helizaradan götürdülər ki, Putinin xoşuna gəlmir. Putinlə yekəxana danışır. Putin də onu götürmüydü. Onun oğlu da qumarbazdır, Putinin əlindədir. Və eyni zamanda Mehriban Paşayeva da Moskvada ikən Rus Radvetkası tərəfindən ələ alınıb, başına hər cür oyun gətirilib və tamamilə onu da deməli Razvetkaya nə deyirlər, onu da əmrini, Rusiyanın əmrini yerinə yetirib. O cümlədən Heydər Əliyevin zəhərlənməsi və öldürülməsi. Ayrıflotun Heydər Əliyev Rusiyanın Ayrıflot təyyarəsi ilə Türkiyədən Cleveland'də Amerika aparılıb. Yalandan aldı çünki Amerika müalicə aparırlar. Halbuki yolda öldürdülər onu. Onsuz da elə zəhərlənmişdilər ki, o yemək və əsər vasitəsilə. Bu Mehriban Paşayevanın əlindən hər bir cür iş gəlir. O, çox alçaq, çox əclaf qadındır. Və ona görə də zam prezident qoyulub. Fikir versin Putin əmri ilə. İlham Əliyevin ixtiyarı yoxdur ona bir söz desin. Çox əmbayin eləsə elə Putin onu çıxardar, Mehriban Paşayevanı qoyar. Düzdür, bu ikisindən başqa çoxlu Rusiyada qutarmış Rus generallarını, Rusiyada işləmiş Rus generallarını da Azərbaycanda hakimiyyətə gətirdi. Xarici kəşfiyyat idarəsi də Rusiyanın əlindədir, Azərbaycanın da 11 şöbəsidir. Narışkin gördünüz nə dedi? Dedi, bir yerdə mübarizə eləyəsi və bir yerdə də mübarizə eləyəsi. Vilayət İskəndərin ölümündə sözsüz ki, Rusiyanın da barmağı var. Və Rusiyanın barmağı olduğu, onun razvetkasının güclü olduğuna görə burada əlaqəni tapmaq çox çətindir, amma o tapıla bilər. Birinci elə İlham Əliyevi həbs etməklə, Mehriban Paşayevanı həbs etməklə onlar dil açıb deyəcəklər ki, bu iş nə tər təşkil olunub. Bax, mən bunu sizə çatdırmaq istəyirəm ki, Azərbaycan müstəqil devlət deyil, bilin onu. Ən aşağı səviyyədə Rusiyanın sadiq quberniyasıdır. İndi Rusiya Gürcüstanda da heylə quberniya yaratmaq istəyir, Gürcüstan quberniyası və Ermənistanda da. Sözsüz ki, Paşinyanı ləğv elətdirmək Rusiyanın qarşısındakı qoyulan problemdir. Ola bilər seçki vasitəsilə onu ləğv eləsinlər, ola bilər ki, öldürsünlər və s. eləsinlər. Və bu barədə Azərbaycanın deməli, torpaqları alıb Azərbaycana və Azərbaycanda yaxşı hərbi sistemin yaradılması əslində bir Rus quberniyası kimi Putinə xeyirdir. Putin indi Azərbaycanın gücündən öz provinsiyası kimi, öz quberniyası kimi istifadə edir. Gürcülərə də öz tərəfdarlarına kömək eləyir. Eyni zamanda Ermənistanda da hakimiyyətin dəyişilməsi Rusiyanın qarşısında bir qoyulub Azərbaycan nə desə Azərbaycan, nə desə müharibə elə eləyəcək, nə desə axır ki, onu eləyəcək. Bunu siz yadınızda saxlayın. Və Azərbaycanın başında Prezident Əliyevin durması, İlham Əliyevin qumarbazın durması Azərbaycanı var yoxdan çıxartmaq üçündür. Bütün pullar Rusiyaya gedir. Müəyyən qədər Türkiyə gedibdir Erdoğanı ələ almağa. Fikir versiniz də hətta Erdoğandan soyub indi. Çünki Rusiyanın o qədər sıx bağlıdır. İkincisi, Rusiya razvetkasında sekret var ki, axı, öz atasını İlham Əliyevlə Mehriban Paşayeva zəhərləyib öldürüblər. Öz atasını sıradan Putinin əmri ilə. Bu məlumatların hamısı, bu videoların hamısı Putin'də var. Ona görə də İlham Əliyev və Mehriban Paşayev
tula kimi Putin ne deyir ona bakırlar. Hatta Türkiye'de fikir vermirler yeri gelende. Niye? Çünkü en büyük sekret Rusya'nın elindedir. Ona göre de hiç vaxt Türkiye taraf durmayacak. İlham Əliyev ne de Mehriban Paşayev var. Bu qudurğanları mütləq həbs eləyib bütün məlumatları öyrənəndən sonra bunların hər ikisi mütləq xalqın gözü qarşısında dar ağacından asılmalıdır. Düz bir həftə dar ağacında qalmalıdır ən azı. Bunlar çox murdar insanlardır. Bunlar Azərbaycan xalqına divan tutmaq üçündür. O boyda Azərbaycanın var dövləti var. Fikir versən mi? O var dövlətdən xalqa heç nə çatmır. Hamısı Rusiya gedir, özləri uğurluyurlar, sözsüz gözlərdə 100 milyardlarla pul uğurluyurlar. Və müəyyən qədər Türkiyə veriblər, amma Türkiyə onlar üçün əsas ölkə deyil. Ona görə ki, o Mehriban və İlham Əliyevin sekretini Rusiya bilir. Rusiya onu əmr eləyir, neynəmək lazımdır. Hətta öz atasını öldürmək lazımdırsa onu da öldürtdürüb Rusiya olaraq. Nə ixtiyarı var sözündən çıxsın? O boyda videolar var Rusiyanın əlində. O boyda prostitut Mehriban videoları var ki, onu məcbur eləyiblər prostitizmə, Rus razvedkasına. Məcbur deyəndə onsuz da o atılıb ki, İlham Əliyev də atılmış bir adam idi. İlham Əliyev özü qumar oynayıb, türk müğənnilərindən kef eləyirdi. Kadın müğənnilərini. Çox mındar, aşağı səviyyəli adamlardı. İndi hər şey İlham Əliyev öz adına çıxır. Rusiyada ona əmr ediblər ki, elə de ki, cəmaat səni çox istəsin. Amma cəmaatı dolandırma. Cəmaata pul vermə. Pul bir oca adamın əlində olmalıdır və Rusiyanın əlində olmalıdır əsas etibariyyə. Hətta Türkiyədə deməli, həddindən artıq dərəcədə Erdoğan'a pul verməyi Rusiyaya imkan verməyib İlham Əliyevə. Orada böyük biznesləri yaradıblar. Amma bunların hamısı Türkiyədə yaradılan bizneslərin hamısı Rusiya ilə əlaqəlidir. Ruslar burada təkcə İlham Əliyev və Mehriban Paşayev eyni zamanda Kürtlər Rusiya əsasən Rusiya və Kürtlər qazanır. İlham Əliyevin, Heydər Əliyevin birinci dəfə seçilməsi isə ondan deməli önünə Rusiya Politbürosu tərəfindən əmr edilmişdi ki, Azərbaycanda Kürd ölkəsi yaradılsın. Fikir verirsiniz mi? Azərbaycan hakimiyyəti əsasən bunların dədə-babalarının hamısı yezdi Kürdlərdir. İlham Əliyevi qoruyan bəylərin özünün nəsli yezdi Kürddür. Fikir versən onları da çıxarda bilmir. Çünki Rusiya ona deyib ki, belə dolanmalısan. Sən başda olursan, pulu, sən mənim üçün pul yığırsan. Xalqın pullarını kəs, xalqın dilənçi gününə düşdün. Ya qaçacaqlar, deməli, ölkə türklərə qalasıdır, kürdlərə qalasıdır və mənim əmrimin altında olan sən kimi qumarbazlara, Paşayev kimi əxlaqsızlara qalmalıdır. Bax, belə də Azərbaycan quberniya kimi idarə olunur və Azərbaycan heç bir müstəqilliyi yoxdur. Boş şeydir müstəqillik. Gürcüstan da o vəziyyətdə salması ilə görə Gürcüstan nə verəcək? Çünki Gürcüstanda bilsən, xarici Avropa və Amerika razvedkalarının gücü olmasa, bu xırda-xuruş ölkələr, axı bunların özlərini Ruslar yaradıblar da, bu ta İran torpağıdır da Azərbaycan, eləcə də Ermənistan. O torpağı birazını veriblər ermənilərə, çoxunu veriblər Azərbaycan, çünki Azərbaycan türkləri çoxdur, böyükdür və eyni zamanda müəyyən hissəsində gürcülərə. Təsəvvür elə belə bölünür. Bunu Rusiya eləyib. Rusiyaların ağasıdır. İndi Ermənistan atılıb düşür istəyir, çıxsın oradan. Mənə gəl ki, o Amerikan səfirinin orada çox böyük olmağı deməli, Paşinyanı hakimiyyətdə saxlayır.
ve ilhamın demeli Rusya tamamıyla